Türklerde güzel bir söz var. Bardağın dolu tarafından bakmak. Bardak yani stəkan. Yarısı suyla dolmuş stəkana iki baxış mövcuddur. Kimisi baxır deyir ki, stəkan dolu deyil. Yarımçıqdır. Digəri baxır deyir ki, stəkan boş deyil. Yarıya qədər doludur. Həyata da belə baxış olsa adam xoşbəxt olar, uğur qazanar. Əgər həyata mükəmməliyyətçi kimi baxsan, heç vaxt xoşbəxt olmayacaqsan. Çünki sənin arzuların sonsuzdur. Həyatın reallıqları qədər deyil, ondan çoxdur. Və bu arzulara müqəddəs kimi baxma. Nəfs kimi bax. Arzular olması olmaz, amma arzular həddini aşsa da olmaz. Yəni bir sözlə insan müsbət baxmağa məcburdur, çünki reallıq bunu tələb edir. Çünki həqiqətən də müsbətlər həyatı gözəlləşdirir. Negativlər, mənfilər və onlara odaqlanmaq, onlara fokuslanmaq insanı heç vaxt xoşbəxt eləməz, bədbin edər. Baxın, bir sıra dünya hərisi, dünya tamahkiri olan insanlar heç vaxt doymurlar, gözləri də doymur. Elə pullarının, sərvətlərinin, imkanlarının azlığından şikayətlənirlər. Niyə? Çünki insan ruhunda qənaət olmasa, insan var olduğu, malik olduğu var dövlətlə yaşasa, onları başa düşsə, var dövlətə diqqət yetirsə, olmayanları görməzdən gəlsə xoşbəxt olar. Əgər daim fikri zikri olmayanların həsrəti ilə olsa, belə yaşasa yaxşı olmayacaq. Kimisi deyir ki, gül yaxşı güldür, amma tikanı var.